ne kadar sevdiğimi bilirsiniz. Onu da bilirsiniz ki vatanımı da sizi sevdiğim kadar seviyorum. Benden nigaran kalmayın. Silahım, silahım, dayağımdı, dostumdu. Apel şəhidi Teymur Qasımov, Göyçay rayonu Çaxırlı kənd sakini, 1996-cı il təvəllüdlü Teymur Qasımov 2016-cı il aprelin 3-də Füzuli rayonunun Horadiz qəsəbəsində döyüş tapşırığını yerinə yetirərkən qəhrəmancasına şəhid olub. Prezident İlham Əliyevin sərəncamı ilə Teymur Qasımov ölümündən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medal ilə təltif edilib. Şəhid adının əbədiləşdirilməsi məqsədi ilə rayon icra hakimiyyəti başçısının sərəncamına əsasən Göyçay şəhərinin 49-cu məhəlləsindəki küçələrdən birinə Teymur Qasımovun adı verilib. Bu əskər gedən vaxtı mən baxdım onun üzünə ki, oğul, bəlkə qalasan bir at bıraqqı, biraz gec gedəsən. 11-ci sözü oldu ki, baba, mən yox, bəs kim? Mən daha heç zat demədim. Hərbi xidmətdə də çox mehribancılıq göstərirdi yoldaşları ilə. Komandiri çox razı idi. Komandir ilə komandir kimi yox, bir dost kimi rəftar edirdilər. Bir yoldaş kimi oldular. 16-cı ildə aprelin 2-sində xidmətin qutarıb evə gəlməli idi. 3 dəfə onu qaytarıblar, geri ki, qayıt deyib, yox, könüllü olaraq öz yoldaşları ilə bir gəlmişik, bir də qaydacaq deyə müharibəyə yollanıblar. Onlar könüllü olaraq Lələtəpiyə birinci qrupada gedən uşaqlardı. Xidmətdə olduğu müddətdə getmişəm yanına, çox getmişəm. Vətənpərvərlik çox yüksək idi. Narazılığı yox idi, deyirdi, hər şey yaxşıdır. Teymur snayperçi idi, nişançı idi. Deyib bir də gəldik, gördük ki, yanmış maşının iki tərəfində snayperlər durublar. O vaxt deyib, Temirlə Qubişli snayperçi nişan götürdülər, saxladılar biz ki, Diyanın. Oğlan dedi, üç deyəndə atmalı, onlar deyə əllərinə işarə edirdilər deyə, əllərinə işarə edirdilər. O oğlan deyə, biraz tez atdı, atan kimi deyə, oradan ateş səsi gəldi, oğlanı yaraladılar. Onu da o saat deyə, atılan kimi ikinci də deyə, Temir vurdu, yol açdı. Onlar deyə, Lələtəpiyə böyürdən qalxdılar, biz arxa tərəfdən keçdik. Lələtəpənin azadlığında qəhrəmancasına iştirak edirdilər. Öz döyüş yoldaşları ilə iştirak ediblər. O hərəkətləri, o döyüşləri Azərbaycanın ruh yüksəkliyi, xalqa ruh yüksəkliyi, əskərdə özünə inamı, orduya inamı, bizim orduya olan inamımızı qat-qat yüksəltdi. Evladı itirmək hər bir valideyn üçün demək olar ki, ağır dərddir. Amma ondan da ağır dərd var. Ondan da ağır dərd var. Azərbaycanın hər bir qarışı bizim vətənimizdir. Amma vətən torpağının düşmən tapdağı altında olmaq çox ağır dərddir. Biz öz torpağımıza bir... Thank you.
qadın oluydu. Ömrünün axırına kimi deyib baxar. O da Allah qismət eləmədi. 2016-cı ilin aprelin 4-ü. Evdir, çörək yerdik. Gördük ki, ağlaş mina camaat girdi qapıya. Ya, mamamı ağlattım ki, bəs heç nə olmuyor. Amma çölə çıxdım, dedilər. Aradası bir yarım saat keçdi. Gördüm ki, gətirdilər. Atam da burada yox idi. Ondan sonra çox ağır idi. O günlər çox ağır idi. Öz torbamıza həsrət qalmışdıq. Orada yaşayan bacı qardaşlarımız hamısı qaçqın düşmüşdülər. Şükür Allahın böyüklüyünə, Ali Başkomandanın rəhbəriyi ilə bizim ordumuz bu vətən müharibəsində bütün torpaqlarımızı işğaldan azad etdi. Bizi öz istədiyimizə qovuşdurdular. Şəhidlərimizin qanı yerdə qalmadı. Mən heç vaxt 16-cı ildən əynimə kostyum geyməmişdim, amma Şuşanın azadlığını işləndə bayram elədim. Aradənizin dağları.